2019-cu il Hyundai Santa Fe Limited. 8400 dollar start qiymətinə 119.000 mil yürüyüşləndir maşın. Maşının ön hissəsindədir zədə. Krilo, kapot, qabaq şveller, radiator çərçivəsi, bir də təkərin üstünün kartına ehtiyacı var. 360 kamera, head-up display, panorama lük, açarsız daxil olma. Arxa tərəfində sağ-sol qapılarda heç bir zədəsi yoxdur. Dəri sidenik, sidenikin elektron idarə olunması, memory paket, xətti izləmə, sidenikin isidilməsi, soyudulması mövcuddur. Bir çox zapçastlarda maşının salonundadır.